ihtiyacımız var, yarəb. Xoş o arvadın halına ki, sənə ana olub. Xoş o adamların halına ki, tarının sözünü eşidib itaat edirlər. Dua etməyi bizə öyrət. Necə ki, Yəhya şagirdlərinə öyrətdi. Dua edəndə belə deyil. Ey göylərdə olan atamız, adın müqəddəs olsun. Səltənətin gəlsin. Sənin iradən göydə olduğu kimi yerdə də olsun. Gündəlik çörəyimizi bizə hər gün ver və günahlarımızı bizə bağışla. Çünki biz də bizə günah edənləri bağışlayırıq. Bizi vəsvəsəyə salma. Lakin şərdən qurtar. Çox illər qabaq, müqəddəs kəlamda peyğəmbərlər yazdılar ki, tarı Məsihi insanlara nicat vermək üçün göndərəcək. İsanın həyatı aydınca göstərir ki, o elə həmən vədəsi verilmiş qurtarıcıdır. Eşəya adlı bir peyğəmbər belə yazıb, Bakirə hamilə olub bir oğul doğacaq və elə də oldu, tarı öz qüvvəti ilə Bakirə olan Məryəmi hamilə etdi və o İsanı doğurdu. Necə ki, müqəddəs kəlamda da yazılmışdı. Bu möcüzə tarının əlaməti idi ki, bu uşaq moğud olan Məsihdir. Həmən o ki, tarı onu öz oğlu çağırır. O zaman ki, insanlar İsanı gördülər, tarının təbiət və qüdrətini görmüş oldular. İsa insanlara şəfa verdi və onların günahlarını bağışladı və onlara vədə verdi ki, onun əbədi padişahlığında olacaqlar. İsa həyatını bütün insan xalqı üçün fəda edib, onların haqq etdiyi cəzanı özü çəkdi. Sonra dirildi və göstərdi ki, onun qüdrəti ölümün qüdrətindən daha da böyükdür. İsanın həyatı peyğəmbərlərin yazdıqlarını yerinə yetişdirdi və təsdiq etdi ki, tarının kəlamı qüsursuz və əbədidir, necə ki, peyğəmbərlər də demişdilər. İsa bunu da dedi, mənim sözlərim heç vaxt aradan getməyəcək. İsa gəldi ki, bizə həyat versin, həm də bütün doluluğu ilə. Elə həmən o kamil həyat ki, ilk kişi və arvadı yaradanda onlara vermişdi. Amma onlar tarıya etimad etmədilər və onun əmrindən çıxdılar. Bu həyasız iş bahis oldu ki, tarıdan ayrı düşsünlər. Müqəddəs kəlamda yazılıb ki, bütün insan xaylağı günaha batıb və günahın nəticəsi də ölümdür. Amma necə ki, tarı bir qoç hazırladı ki, İbrahimin oğlu yerində qurban olsun, eləcə də tarı İsanı göndərdi ki, Adəmin nəsilləri yerində qurban olsun. Bunu onun üçün etdi ki, İsaya təvəkkül edən adamlar tarının hüzuruna gələ bilsinlər. Onun üçün də İsa'ya peyrəv olan adamlar cəhənnəm cazasında olmayıb əbədə kimi tarıyla yaşayacaqlar. Ölümdən dirildikdən sonra İsa peyrəvlərinə dedi, bütün millətlərə elan olunacaq ki, tarı mənim adımda tövbə edən bütün insanların günahını bağışlayır. İsa bunu da dedi ki, tarının müqəddəs ruhunu da göndərəcək ki, onun peyrəvləri ilə olsun və onlara həqiqəti göstərsin. O zaman ki, günahkar bir arvad tövbə edib Rəbb İsa'ya peyrəv oldu, İsa ona buyurdu, günahların sənə bağışlandı, mənə olan imanın sənə nicat verdi. İsa dedi ki, insanlar tarını həqiqi bir şəkildə sevəndə bilinir ki, tarı onların günahlarını bağışlayır. O adamlar ki, qərar verirlər İsa'ya peyrəv olsunlar, elə sözlərlə onunla səmimi bir rabitə başlaya bilərlər. Ey tarı, sən müqəddəs və taalasan.
Məni sevdiyin üçün səndən təşəkkür edirəm. Sənə etimad etmədiyim üçün ürəyim çox da kədərlidir. Təşəkkür edirəm ki, İsanı mənim əvəzimdə fəda olmaq üçün göndərdin ki, çarmıx üstündə mənim cəzamı çəksin və təkrar ölümdən dirilsin. İstəyirəm sənə peyrəv olum. İndi İsanı öz qurtarıcım və öz Rəbbim adında qəbul edirəm. Təşəkkür edirəm ki, mənim günahlarımı bağışlayıbsan və mənim üçün yol açıbsan ki, əbədə kimi sənlə qala bilim. Xahiş edirəm ki, müqəddəs ruhu mənə verəsən, elə ki, mənimlə olsun və mənə sənin yolunu görsətsin. Qoy müqəddəs ruh mənə elə qüdrət versin ki, səni bütün ürəkdən sevim və səni razı edən həyatı yaşayım. Qoy insanlar dünyanın hər yerində sənə həmd etsinlər. Amin. İsa öz peyrəvləri barədə dedi, mənim qoyunlarım mənim səsimi eşidirlər. İsa'ya peyrəv olanlar bir-birləri ilə toplanırlar, onunla hər gün danışırlar, müqəddəs kəlamda gələn onun sözlərini hər gün oxuyurlar. Çalışırlar ki, o qoyduğu nümunə kimi yaşasınlar və o haqda başqa insanlara müjdə verirlər. Onlar İsa'nın bu sözünü xatırda saxlayırlar ki, demişdi, tarı göydə və yerdə bütün iqtidarı mənə verin. Arxayın bilin ki, mən dünyanın axırına cəq sizlə varam.